Təcili tibbi yardım xidmətinin gücləndirilməsi məqsədilə icbari tibbi sığorta üzrə Dövlət Agentliyi tərəfindən ölkəyə 53 ambulans gətirilmişdir. Bunlardan ikisi ambulans perinataldır. Bu ambulanslar kardiyomonitor, oksigen balonu, xərək, xəstə daşıma kreslosu və digər lazımı avadanlıqlarla təhsiz olunmuşdur. Ambulans perinatal bu avadanlıqlardan başqa küvezlə təmin olunmuşdur və bu ambulans perinatal yeni doğulmuşların, ağır vəziyyətdə olan yeni doğulmuşların perinatal mərkəzlərə, yəni rayon mərkəzi xəstəxanalarından perinatal mərkəzlərə daşınması üçün istifadə olunacaq. Və qeyd edim ki, artıq ölkəyə gətirilmiş bu ambulansların bir hissəsi istifadəyə verilib. 15 ədədi Bakı şəhər, 10 ədədi Sumqayıt şəhər, 7-si isə Abşeron rayon təcili yardım stansiyasının istifadəsinə verilmişdir. Biri isə Atletlər kəndində istifadə olunur. Bu ambulanslar Türkiyə istehsalıdır. Fiat Doblo markasından markalı və ölçüsü kiçik olsa da həm təchizatı, həm də ki effektivlik baxımından digər ambulanslardan seçilmir və qeyd edim ki ilin sonuna qədər 84 ambulansın gətirilməsi, cəmi ümumilikdə 84 ambulansın gətirilməsi nəzərdə tutulmuşdur. Onların da 4-ü ambulans perinatal olacaq.